adım Rufandır, Rufan Abbasov. 30 yaşım var. Mural, graffiti tərzi olan divar rəsimlərlə məşğulam. Birinci mən başlamışdım demək olar ki öz otağımdan gəlib spray kraskalar aldım, biraz prob elədim. Biraz texnika, praktika eləyərək YouTube-da biraz başqa sənətçilərə baxanda hansısa bir skill-lar və ya təzə bir texnikalar görsədəndə ha sən gəlirsən təzədən baxırsan təzədən və praktika ilə. Bu ancaq iş ancaq praktika ilə professionallaşırsan, sənin əlin öyrəşir və hər əl işin biraz da lap qəşəng və belə də yaxşı alınır. Öz üzərində işləmək lazımdır. Ha bir dənə iş görüm, ha pul aldım, oturub eləməklə deyil. Məsələn bir işi görürdüm, özümə sıraz gedirdim, başqa bir rənglərdə alırdım ki, bir dənə iş özüm üçün eləyim, o çətinliyi, mən öz skillimi artırmaq istəyirdim. Nəsə bir maraqlı şeylər yaradırdım. Və yavaş-yavaş da ucu əlbəttə ki, mənim əl işlərimi dəyişilməyə başladı. Artım oldu, belə deyək. Cürbəcür insanlar qabağımıza çıxır, çağırırlar, deyirlər ki, bu şəkil çəkirik. Bu şəkil çəkəndən sonra deyirlər ki, biraz burada nəsə əlavə elədi, biraz da burada, biraz burada, bura, görsən, ucu bilirsən birinci mərtəbədə və ya ucu patologun adında işləyirsən. Olur hələ bir maraqlı müştərilər bizdə. Mənim öz tərzim sırf olaraq var və müştərinin öz istəyini də eləyirəm. Və çalışıram əlbəttə ki, öz tərzimlə davam edeyim. Biraz nəsə orada qatmalıyam və ya rəng üslubunda biraz nəsə dəyişiklik olmalıdır. Bir iş bir günə də görülə bilər və işlər var ki, 2 həftə, 1 ay görülübdür. Məsələn, ən böyük işim İsmayıllı şəhərində olmuşdu. Qarabağ əlləri üçün suvaran qızı idi. Mən işləmişəm divar üzərinin fasadında, 5 mərtəbəli binaydı. Onu mən gördüm sırf 8 iş gününə. Rəssam Rufan Abbasovun Qarabağ əlilləri və şəhid ailələrinin yaşadıqları 4 mərtəbəli yaşayış binasının yan fasad hissəsində yaradılan əsər rayon sakinlərinin və İsmayıllı şəhərinə gələn qonaqların böyük marağına səbəb olub. Gəlir haqqında olmalı. Binən binaya əməlli başlı pul verirlər. Ya, doğrudan da qəşək pul var bu sənətdə, çox qəşək pul var və böyük fasad. Bəlkə bina üzərində işləyəndə də əlimizə çox yaxşı pul gəlir. Adamı da motivasiya eləyəndə əlbəttə ki, puldur. Mən piknikdən məsələn hara gedər istərdim getməyə, valla məndə hamısı belə deyək də ardıcılıqla gedərdi step by step kimi. Məsələn, istəyərdim birinci elə həminki kimi mənim nastavnik olaraq Guzi Art onların komandası ilə bir yerdə Belgiyada hardasa bir böyük belə deyək divarı işləmək, onlarla bir yerdə bir belə deyək nəsə təzə növlər, nəsə öyrənməyə. Bir ardıcılıqla da, əlbəttə ki, istəyərdim Dubayda bir 20 mərtəbəli binanı rəngləyib şeyləmək ki, o vahimə yaşamaq. Başqa ümumiyyətlə, o 20 mərtəbədə işləmək də var əslində. Amma onun o həzini yaşamaq istəyərdim əlbəttə ki. Düz o, elə tam pik nöqtə deyil. Mən sırf sosialoji tərəfdən istəyərdim insanlara kömək olmaq. Akademiya açardım bəlkə də. Da, bunu eləyərdim, bəli. Başqa, o xoşlayıram. Uşaqlarla işləmişik, çox işləmişik və Mən özümdə o potensialı görürəm, öyrətmək potensialı görürəm. Və istəyərdim müəllim kimi, bəlkə də 50-60 yaşımda qrafici müəllim kimi işləmək maraqlı olardı əlbəttə. Həmkarlarıma demək istəyirəm ki, qabağa gedin, irəli baxın, üzərinizdə çoxlu işləyin, ruhdan heç vaxtları düşməyin, timbuliyə icazə verməyin ki, hansısa... Düz insana görə, o bir emosiyada, öz emosiyalarınızı möhkəm saxlayın, çünki sizin sənətinizdir. Bir sözlə irəli gedin, var olun. İzləyicilərə. O izləyicilər demək istəyirəm ki, əlbəttə ki, bizim baxın, like qoyun, follow atın. Biz çalışaqsa biz sizi sevindirək rəngli-rəngli əl işlərimizlə. Sevinin, gülün və sevin, deyərlərsə.